parol. Yeriniz rahat, yuxunuz şirin olsun. Təbrik edirəm mən sizi. Yaxınlaşın zəhmət olmasa bura. Bayraq hələlik tutun əlbizdə. Necə sizinə var, nə yox? Yaxşıyam. Zəhmət olmasa özünüzü təqdim edərdiniz? Bakırov Faris. Faris haradaydınız bu postu görəndə? Evdə idim açığı, kompüterin qabağında oturmuşdum. Mama mənə dedi ki, belə bir şey. Hə, ananız deyib bunu sizə? Bəli, ananı deyib mənə. Açıq inanmadım. Prosta dedim ki, nəfsə keçir ki, bir yoxlayım da. Hə, bir yoxlayım, birdən düz çıxar. Gəldim, bəxtim gətirdi necə. Bəxtiniz gətirdi, mən sizi təbrik edirəm. Sizə uğurlar arz olayıram. Qeyd edim ki, bu kampaniya Mbappé'nin 20 illiyi münasibəti ilə həyata keçirilir. Sizdən başqa bir neçə gün ərzində və ya bir neçə həftə ərzində digər Azərbaycan vətəndaşları da Mbappé'nin təqdim etdiyi bu bahalı hədiyələri qazanacaqlar. Buyurun, bu da Mbappé'dan Pluton döşək sizindir. Təbrik edirik. Mbappé'da izləyicilərimizə sözünüz varsa çatdıra bilərsiniz. Nə deyim, məsləhət görəm, Mbappé yenə çox yaxşı firmadınız idi. Çox həyəcanlıdır iştirakçımız. Onu da qeyd edim ki, adınız necə oldu? Faris. Faris bizim növbəti qaliblərimizdən biridir. Ya Farizdən sonra siz də qalib ola bilərsiniz əslində. Sadəcə bizim Facebook səhifəmizi, bizim deyəndə Mbappé'nin Facebook səhifəsini mütəmadi olaraq izləyin. Çünki hədiyələr harada gizlənir, bax bu barədə Facebookda sadəcə yazılacaq. Hələlik.